Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Ramiz Novruz artıq çəki itirməsilə diqqət çəkib. Ola yazır ki, məşhur aktyorun son halını vizajist kızı Şəfəq Novruz Instagram hesabında paylaşıb. O, atasını ad günü münasibətilə təbrik edib və səhhətinin yaxşı olduğunu qeyd edib fəxrim. Atam, sənətkarımız biraz arıqlamısan, amma əsas odur ki, canın sağdır, yanımızdasan, nəfəsin gəlir. Bu bizim üçün böyük bir varlıqdır. Qeyd edək ki, xalq artistin mədə xərçəngindən əziyyət çəkməsi barədə xəbərlər yayılmışdı. Allah şəfa versin. Amin, amin.